Azərbaycan sevdalısı, bir Azərbaycan fədaisini bu son mənzilə yola salır. Rəcəb qardaşım şəhidlik zirvəsində, siz isə ucalıq zirvəsindəsiniz. Azərbaycan xalqı, xüsusən də Azərbaycan gəncliyi heç bir zaman bu şəhidlərimizi unutmayıb və unutmayacaqdır. Düşünmədən belə canını fəda edən Rəcəb qardaşımın bu şəhidlik şəhadətnaməsi olan üç rəngli bayrağımızı onun bacısına təqdim edirəm. Allah cəmi şəhidlərimizə rəhmət etsin. Uca Allah Azərbaycanımızın başını hər zaman bar etsin.